Azərbaycanın Cumhurbaşqanının ismi nə? Aliyev, nə Aliyevdi ya? Unutdum ya şu an. Haydar Aliyevin oğlu olduğunu biliyorum ama kim olduğunu hatırlayamadım ya. Kanal 13-ün əməkdaşları Gürcüstanın paytaxtı Tbilisi şəhərində sorğu keçirdiblər. Azərbaycanın prezidentini tanıyırsınızmı? Eyni sualla Bakı şəhəri sakinlərinə müraciət etdi. Gürcüstanın prezidentini tanıyırsınızmı? Kaca nədir? Onun ayağının altında ölüm. Aysa, bizim prezidentinə dostum. What is the name of Azerbaijan's president? I don't know. Amma bildiniz ki, qadın. Amma bildiniz. What is the name of Azerbaijan's president? Aliyev. İlham Aliyev. Wow, good. Как зовут президента Азербайджана? Алиев. Имя? Не помню. Ну, он сын Гейдара Алиева, не помню имя сына. Təzə seçim bunu bilmiyorum. Gedib orada da mən müalicə olunmuşam. Как зовут президент Азербайджана? Где же вопрос? İlham, мне кажется, İlham Aliyev. Gürcüstan için Azerbaycan olmalısın? Yok, yeni seçilmiş kadındır. Yok, hanımı seçildiğimi bilirim ama adım bilmem. Adım? I forgot, sorry. It's very famous here, not famous, but like, I just forgot, okay. What is the name of Azerbaijan's president? I don't know. Salim Uzunabishvili. Of Azerbaijan's president? Aliyev. Name? Haydar. Okay. I don't remember. I don't know the surname, but not the name. Prezidentin adı nədir? Of Azerbaijan's president? Yes. Absolutely no idea. No idea. Don't know. Gürcüstan prezidentin adı bilirdi. Gürcüstanın prezidentin adı bilirsiniz. Mən Gürcüstanın rəhbərliyi maraqlandırmıyım. Как зовут президента Азербайджана? Сейчас фамилия Алиев. Имя? Был Гейдар, сейчас, по-моему, İlham Aliyev.